Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Prodüser Təranə Səmədova polis əməkdaşları tərəfindən narkotika görə saxlanılıb. Oxu azın məlumatına görə o, mayın 10-da saxlanılaraq Nəsimi rayonunda polis bölməsinə aparılıb. Səmədova həmin vaxt polisə müqavimət göstərərək tabi olmamağa çalışıb. Prodüserin barəsində İnzibati Xətalar Məcəlləsinin 206-cı və 535-ci maddəsi ilə protokollar tərtib edilib və toplanan materiallar baxılması üçün məhkəməyə göndərilib. Xatırladaq ki, dünən aparıcı Lalə Azərtaş Xəzər TV-də yayımlanan təsir dairəsi verilişində Təranə Səmədovanın 7 aylıq hamilə olduğunu və həbs olunduğunu deyib.